Minimum əmək haqqının 250 manat olduğu Azərbaycanda xüsusi karantin rejimi qaydalarını pozan şəxslər 200 manatdan 400 manata dək cərimə olunur. Cərimənin miqdarını kim, necə müəyyənləşdirir? Bu zaman əhalinin gəlir səviyyəsi nə qədər nəzər alınmalıdır? İzah edirik. Cərimələrin artırılması barədə qərarı müvafiq qanun layihəsinin müzakirəsindən sonra Milli Məclis qəbul edib. Hüquqşünas Xalid Ağaliyev deyir ki, qanunvericilikdə cərimənin məbləğinin müəyyənləşdirilməsi qaydaları barədə konkret müddəalar yoxdur. Ümumilikdə isə cərimə məbləği müəyyənləşdirilərkən bir neçə kriteriyanın nəzərə alınması daha düzgündür. Yəni, insanların maddi imkanı, qeyd olunan cərimə məbləğini ödəmə gücü nəzərə alınmalıdır. Eyni zamanda da çalışmaq lazımdır ki, cərimə cəzasının çəkindiriciliyi effekti itməsin. Sosial Tədqiqatlar Mərkəzinin respondentlərinin sayı bəlli olmayan sorğusunun nəticələrinə görə, əhalinin böyük əksəriyyəti cərimələrdən və onun miqdarından razıdır. Hətta cərimə miqdarının daha da artırılmasının tərəfdarı olanlar da var. Bəs cərimənin miqdarını artırmaq, sərtləşdirmə, qanun pozuntusunun qarşısını almaqda nə qədər effektivdir? Hüquqşünas Xalid Bağırov deyir ki, cərimə ilə cəzalandırmanın məqsədi şəxsi tərbiyə etmək və ya hər hansı pozuntudan çəkindirməkdir. Burada əsas problem Azərbaycandakı cəza mexanizmi ilə bağlıdır. Cərimələr hesabına müəyyən qədər büdcənin doldurulmasına çalışılır. Və salam. Yəni, yeganə bu gün əsaslandıra biləcəyimiz sərt cəza siyasətinin motivləri nədir, səbəbləri nədir, effektivliyi nədir, bundadır. Yoxsa hüquq pozuntuları ilə mübarizədə Azərbaycanda cəza siyasəti heç vaxt effektiv olmayıb. Heç vaxt biz deyəlim, Azərbaycanda cəzalar müəyyən bir cinayət əməllərinin, hüquq pozuntularının qarşısında olub, silib, təmizləyib. Əksinə, bizdə həbs edirlər şəxsi, adam gedir, biraz daha da cinayətkarlaşır, gəlir həbsxanadan. Bu şəkildə baş verir. Ona görə bizdə cəza siyasəti heç vaxt effektiv olmayıb. Çünki məqsədləri hüquq pozuntularla mübarizə aparmaq deyil. Dünya təcrübəsində isə təkcə cərimə yox, ümumiyyətlə hüquq pozuntusuna görə cəzalandırmaya yanaşma dəyişib. Baş verən hüquq pozuntusunun günahkarı kimi dövlət həm də özünü görür. Bu da səbəbləri aradan qaldırmağa xidmət edir. Azərbaycanda heç vaxt niyə insanlar karantin rejimini pozurlar sualını vermədi. Bu niyəni aradan qaldırmağa çalışmadı. Sadəcə dövlət belə yanaşdı. Bax, mən bilmirəm sən niyə karantin rejimini pozursan, amma mən üçün fərqi yoxdur, mən səni cəzalandıracağam.